Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Müdafiə Nazirliyi müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçu Fərid İsmayılovun sosial şəbəkələrdə yaydığı fikirlərə münasibət bildirib. Nasirlikdən deyil. İlk olaraq qeyd edək ki, hərbi xidmətdə olan hər bir hərbi qulluqçunun ailə vəziyyəti, sosial statusu, cəmiyyətdə tutduğu mövqeyi və digər amillərdən asılı olmayaraq, onlar nizamnamənin tələblərinə uyğun olaraq xidmət keçir və komandanlıq tərəfindən eyni diqqət və qayğı ilə həyata olunurlar. Bildiririk ki, hərbi qulluqçunun məlum müraciətində səsləndirilən fikirlər yalandır və əsassızdır. Bu kimi qeyri adekvat çıxışlar ordumuzun nüfuzuna xələl gətirmək istəyən qüvvələrin məqsədlərinə xidmət edir. Sosial şəbəkələr vasitəsilə ordumuzun xidməti fəaliyyətinə müdaxilə edilməsi cəhdini qəti surətdə pisləyir və belə addımları yol verilməz hesab edirik deyə müraciətdə bildirilib. Xatırladaq ki, Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçusu Fərid İsmayılov sosial şəbəkələrdə yazdığı statusunda xidmət şəraitindən narazılıq edib. Su, qida və digər təminatda çatışmazlığın olduğunu iddia edib. Müdafiə Nazirinin təsdiq etdiyi 2022-ci il döyüş hazırlığı planına uyğun olaraq hərbi hava qüvvələrində döyüş təyyarələri ilə təlim uçuşları həyata keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Təlimdə havaya qalxma və yerə enmə, kiçik və orta hündürlükdə çətin pilotaj manevrları yerinə yetirilib. Həmçinin şərti düşmənə məxsus yerüstü hədəflərin koordinatlarının təyin edilməsi və hava kəşfiyyatının aparılması üzrə tapşırıqlar pilotlar tərəfindən müvəffəqiyyətlə icra olunub. Ombudsman Fərux kəndində insan qalıqlarının aşkarlanması ilə bağlı məlumat yayıb. Ermənistanın xalqımıza qarşı əsrlər boyu davam etdirdiyi nifrət siyasəti nəticəsində zaman-zaman on minlərlə dinc insan etnik və dini mənsubiyyətinə görə kütləvi şəkildə xüsusi amansızlıqla qətlə yetirilib. Ermənistan işğalından azad edilmiş ərazilərimizdə aşkar olunan kütləvi məzarlıqlar bu cür halları bir daha sübuta yetirir və müharibə cinayətlərinin törədildiyini təsdiq edir. Bu günlərdə Xocalı rayonunun Fərux kəndi ərazisində aşkarlanan insan qalıqlarının da 1-ci Qarabağ müharibəsində şəhid olmuş şəxslərə aid olduğu ehtimal olunur. Təəssüflə qeyd etmək lazımdır ki, 1-ci Qarabağ müharibəsi zamanı 4000-ə yaxın Azərbaycanlı itkin düşüb. İtkin düşmüş şəxslər haqqında qarşı tərəfin bu günə dək hər hansı məlumat verməməsi və azad edilmiş ərazilərdə aşkar olunan insan qalıqları onlardan bəzilərinin amansızcasına qətlə yetirilərək kütləvi məzarlıqlarda basdırıldığını deməyə əsas verir. Aşkar olunmuş kütləvi məzarlıqlar Ermənistanın azərbaycanlılara qarşı soyqırım siyasətini bir daha sübut edir. Bu baxımdan beynəlxalq ictimaiyyəti azərbaycanlılara qarşı qəsdən törədilmiş sülh və insanlıq əleyhinə cinayətlərə, müharibə cinayətlərinə beynəlxalq hüquq normaları əsasında yanaşma və qətiyyətli mövqe nümayiş etdirməyə çağırırıq deyə məlumatda bildirilib. Ukraynanın Xarici İşlər Naziri Dimitro Kuleba ilə Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josef Borrell arasında telefon danışığı olub. Bu barədə Nazir Twitter səhifəsində yazıb. Biz Rusiyanın hücumlarına son qoyulması barədə danışdıq. Rusiyanın hərbi cinayətləri davam etdikcə biz də təzyiqləri artırmalıyıq. Avropa İttifaqının növbəti sanksiya paketi mümkün qədər tez hazırlanmalı və mümkün qədər sərt olmalıdır deyə paylaşımda bildirilib. Saxta marşalımız xüsusi əməliyyatın uğurlu birinci mərhələsindən bəhs edir. Təbii ki, əksini deməyəcək ki, heç vaxt deməz. Bunu Donetsk Xalq Respublikasının sabiq müdafiə naziri İqor Girkin radara müsahibəsində söylüyor. Bu səbəbdən görünür, bizimkilər istənilən halda oradan çəkilməli və qoşunları nəsə etməyin mümkün olduğu yerə göndərməli olacaqlar. Düzü Qızılayı. Birinci ayı geridə qoyaraq, bizim qoşunların Ukraynanın Donetsk qruplaşmasını mühasirəyə alaraq məhv edə biləcəyinə şübhə edirəm. Təəssüf ki, Ukrayna komandanlığı hərbi nöqteyi nəzərdən Rusiyadakından qat-qat adekvat hərəkət edir. Məni xain və s. adlandıra bilərsiz. Mən nə də olmasam da
az döyüş təcrübəsi olmayan peşəkar xüsusi təyinatlıyam, deyə o bildirib. Qeyd edək ki, İqor Girkin separatçıların müdafiə naziri olmadan öncə uzun müddət Rusiya Federal Təhlükəsizlik Xidmətində şöbə rəisi müavini vəzifəsində çalışıb. Hazırda o, Donbasdakı separatçıları, qondarma quruluşları dəstəkləyən Navo Rusiya İctimai Hərəkatının rəhbəridir. Rəsmi Kiyev, Ukrayna Prezidenti Vladimir Zelenski ilə Rusiyanın dövlət başçısı Vladimir Putin arasında görüş üçün hazırlıqlara başlamağı təklif edir. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhailo Podolyak briefingdə deyib. Prinsipcə, prezidentlərin görüşünə hazırlığa başlamaq olar. Sənədlər paketi hazırlanıb. Biz onları artıq təqdim etmişik. Dövlət başçılarının görüşünün dəqiq nə vaxt baş tutacağı isə hələlik məlum deyil, deyə o söylüyor. Podolyak bildirib ki, Rusiya və Ukrayna danışıqları üzrə işçi alt qruplarının fəaliyyəti davam edir. Xatırladaq ki, Ukraynanın Hakim Xalqın Xidmətçisi partiyasının Ali Radadakı deputat fraksiyasının rəhbəri David Araxamiya prezidentlərin görüşü üçün kifayət qədər materialın toplandığını demişdi. Ermənistanın Ukrayna müharibəsində istifadə etmək üçün Rusiya döyüş təyyarələri və pilotlar göndərməsi beynəlxalq mətbuatda əks-səda doğurub. Haber Global İstin adlı xəbər verir ki, Rusiya hərbi dəstəyi ortaya çıxardandan sonra İrəvana həmin aviasiyanın əvəzində Suriyadan təyyarələr gətirilib. Belə ki, Su-30 tipli 4 döyüş təyyarəsi Ermənistan ordusunda qeydiyyatda olan pilotlarla birlikdə martın 25-də Ukraynada hərbi əməliyyatlar üçün Rusiyaya göndərilib. Bildirilir ki, Ukraynada istifadəyə göndərilən təyyarələrlə bağlı kəşfiyyat məlumatının sızması Ermənistanla Rusiya arasında diplomatik gərginliyə səbəb olub. Ermənistan artıq hərbi məlumatların sızması ilə bağlı araşdırmalara da başlayıb. Haber Global'ın bugün yaydığı məlumatda bildirilir ki, Ermənistandan Rusiyaya göndərilən reaktiv təyyarələri əvəz etmək üçün Suriyadan İrəvana Su-30 tipli 4 qırıcı təyyarə göndərilib. Bunun Ermənistanın mümkün sanksiyalara qarşı attığı addım olduğu düşünülür. Çünki Ermənistanın Ukrayna məsələsində Rusiya hərbi dəstəyi İrəvanı sanksiyaların hədəfinə çevirə bilər. Qeyd edək ki, Ermənistan Orta Şərqdən Ukraynaya əskərlərin göndərilməsində də Rusiya yardım edib. Belə ki, Suriyalı muzlu döyüşçülər Erebuni aviabazasında yığılaraq oradan Şimali Osetiyadakı Mozdok şəhərinə yola düşür. Sonra Rusiyalı əskərlərlə birlikdə Ukraynaya göndərilirlər. İlk dəfə Haber Global'da dərc olunan bu xəbərdən 2 həftə sonra Rusiya Yaxın Şərqdən Ukraynaya əskər göndəriləcəyini açıqlayıb. Digər tərəfdən Rusiya öz qoşunları hərbi texnika ilə Ermənistan üzərindən təchiz edir. Rusiyanın Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilmiş sülhməramlı qüvvələrinin bir hissəsi də çıxarılaraq Ukraynaya göndərilir. Ortaya çıxan görüntülərdən məlum olur ki, Rusiya ordusuna məxsus yanacaq maşınları, zirehli texnika və hərbçilər Laçın dəhlizi ilə Ermənistana doğru çəkiliblər. Oradan da hərbi nəqliyyat təyyarəsi ilə Rusiyaya yollanıblar. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 31-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin günün birinci yarısında yarımadanın bəzi yerlərində duman olacağı, qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-8, gündüz 12-16 dərəcə, Bakıda gecə 5-7, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 17-22 dərəcə, dağlarda gecə 0-5 dərəcə şaxda, gündüz 8-13 dərəcə isti olacaq. Bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.